Prezident İlham Əliyev BP şirkətinin yeni baş icraçı direktoru Murray Akinclosu qəbul edib. Murray Akinclos İlham Əliyevi prezident seçkilərində qələbəsi münasibəti ilə təbrik etdi. Dövlətimizin başçısı təbrikə görə minnətdarlığını bildirdi. Bakı səfərindən məmnunluğunu ifadədən qonaq Azərbaycanın 30 ildə qazandığı nailiyyətlər münasibəti ilə də təbriklərini çatdırdı. Bu müddətdə ölkəmizdə enerji resurslarından əldə olunan gəlirlərin iqtisadiyyatımızın inkişafına yönəldilməsinin önəmini vurğuladı vadə. Mirray Akinclos Azərbaycan ilə BP-nin əməkdaşlığını məmnunluqla qeyd etdi. Prezident İlham Əliyev uzun illər ərzində ölkəmizin BP ilə səmərəli əməkdaşlıq həyata keçirdiyini dedi. Dövlətimizin başçısı 1994-cü ildə imzalanan əslin müqaviləsinin önəmini vurğulayaraq, həmin dövrdən başlayaraq Azərbaycan ilə BP arasında strateji tərəfdaşlığın həyata keçirildiyini qeyd etdi. Azərbaycan prezidenti ölkəmizdə enerji resurslarının istehsalından əldə olunan gəlirlərin iqtisadi aydi. Sosial və bütün digər sahələrin inkişafına səmərəli sürətdə yönəldildiyini bildirdi. Görüşdə ölkəmizlə əməkdaşlığın nəticələrindən biri olaraq Azərbaycanın bölgənin və bir sıra Avropa dövlətlərinin enerji təhlükəsizliyinə, xüsusilə dayanıqlı qaz təchizatına töhfəsinə toxunuldu. Yeni dövrdə ölkəmizin karbohidrogen enerji resursları ilə yanaşı, bərpa olunan enerji mənbərlərinin potensialı qeyd edildi. O cümlədən işğaldan azad edilmiş ərazilərimizdə Buil BP şirkəti tərəfindən bu istiqamət hətta layihənin həyata keçiriləcəyi vurğulandı. Söhbət zamanı BP ilə SOCAR arasında gələcək əməkdaşlıq məsələləri müzakirə olundu.